Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Azərbaycan Silahlı Qüvvələri heç bir halda daxil olduqları ərazilərdən çıxmağı planlaşdırmırlar. Hətta Paşinyan da deyir ki, Sovet xəritələrinə əsasən sözü gedən ərazilər Azərbaycana məxsusdur. Ona görə də Azərbaycan hərbçiləri heç bir halda yolu təmizləmək fikrində deyirlər. Konkretas xəbər verir ki, bu cür açıqlama ilə bəzi erməni politoloqlar çıxış edirlər. Onların sözlərinə görə Rusiya Federasiyasının Müdafiə Nazirliyi bu problemi dərhal həll etmək hazırdır. Lakin bunun üçün rəsmi müraciət tələb olunur. Əks halda bu ərazilər düşməndə qalacaq. Erməni ekspertlər hesab edirlər ki, əslində bu Paşinyanın uzun aylardan bəri əraziləri təslim etmək planının tərkib hissəsidir. Özü də Gürüz-Qafan istiqaməti Azərbaycana təhvil verilən yeganə ərazi olmayacaq. Belə ki, Kərki və Artaxın bir hissəsi də Azərbaycana təhvil veriləcək.